Salam əziz müəllimlər. MİQ və sertifikasiya sınaqlar toplusunun 4-cü sınağına baxaq. Birinci sual. Respublikamızın 1/2 milyon miqyaslı fiziki xəritəsinin miqyas kəmiyyəti 2 dəfə artırılarsa, aşağıdakı əlamətlərdən hansılarının artması baş verə bilər? Əgər miqyasın kəmiyyətindən söhbət gedirsə, deməli miqyasın rəqəmi böyüməlidir. Yəni əgər miqyas 1/2 milyon deyil, 2 dəfə artıq olarsa, deməli 4 milyon olacaq. 4 milyon miqyas isə miqyasın 2 dəfə kiçildiyini göstərir. Deməli, miqyas kiçilərsə təhrif göstəricisi artar, kiçilmə dərəcəsi artar, generalizasiya artar. Yəni cavab Y variantı. İkinci suala baxaq. Yer kürəsinin sxemindəki vəziyyətinə əsasən doğru fikirləri müəyyən edək. Gördüyümüz qədər burada Günəş cənub tropikində zenitdədir və yəni 22 dekabr tarixidir. Və 22 dekabr tarixinə uyğun xüsusiyyətləri götürəcəyik. Birinci şərtə baxaq. Bu tarixdən etibarən ekvator üzərində Günəş şüalarının düşmə bucağının artmağa başlayır. Bəli, belə ki, bu tarixdən etibarən Günəş şimal istiqamətə hərəkət etməyə başlayacaq və ekvator üzərində Günəş şüalarının düşmə bucağı artacaq. Birinci şərt doğrudur. Birinci şərtin verilmədiyi variantları silirəm. İkinci şərtə baxaq. Bu tarix cənub qütb işıqlanma qurşağında qütb gündüzlərinin başlama tarixidir. Bu səhv fikirdir. Belə ki, cənub qütb işıqlanma qurşağında qütb gündüzünün başlama tarixi 23 sentyabrdır. Bu isə, yəni 22 dekabr isə cənub qütb işıqlanma qurşağında qütb gündüzünün tamamlanma tarixidir. Deməli, ikinci şərt yanlışdır. Üçüncü şərtə baxaq. Bu tarixdə yer kürəsi qeyri-bərabər işıqlansa da, gecə və gündüzün uzunluqlarının bərabər olduğu coğrafi enlik mövcuddur. Bilirik ki, fəslindən, günündən asılı olmayaraq, ekvatorial ərazidə, yəni ekvator boyunca hər zaman 12 saat gecə və 12 saat gündüzdür. Yəni 22 dekabr olsa belə, ekvatorda 12 saat gecə, 12 saat gündüz olur. Üçüncü şərt də doğrudur. Dördüncü şərtə baxaq. Günəş şüalarının günorta vaxtı 26,5 dərəcə bucaq altında düşdüyü məntəqələr arasında ən qısa məsafə 14097 kilometrdir. Bunun üçün eyni meridian üzərində 23,5 dərəcə cənub enində Günəşin zenitdə olduğunu qeyd edirəm və 23,5 dərəcə cənub enindən şimalda və cənubda Günəş şüalarının 26,5 dərəcə bucaq altında görünə biləcək 2 dənə coğrafi enlik lazımdır bizə. Və biz bilirik ki, Günəş şüalarının 26,5 dərəcə bucaq altına düşməsi arada 63,5 dərəcə coğrafi enlik fərqinin olması deməkdir. Deməli, 23,5 dərəcədən şimala da, cənuba da 63,5 dərəcə coğrafi enlik fərqindən söhbət gedir və bunun cəmi 127 dərəcə eləyir. Meridian boyunca 127 dərəcənin kilometr çevirmək üçün 111-ə vurarıq. Bu da 14097 kilometr eləyər. Yəni, dördüncü şərt də doğrudur. Dördüncü şərt də doğrudur. Artıq cavabımız 1, 3, 4 çıxdı. Beşinci şərtə baxaq. Yeni Zelandiya və Taylandda gündüzlər uzanmağa başlayır. Yeni Zelandiya cənub yarımkürəsində olduğuna görə bu tarixdən etibarən Yeni Zelandiyada gündüzlər qısalmağa başlamalıdır. Beşinci şərt də yanlışdır. Altıncı şərtə baxaq. Odlu torpaq adası üzərində buxarlanma qabiliyyəti maksimum həddə çatar. Bu da yanlışdır. Çünki cənub yarımkürəsində quru üzərində ən isti ay yanvar, su üzərində isə və adalarda fevral ayıdır. Deməli, odlu torpaq adasında dekabr 22-sində yox, fevral ayında buxarlanma qabiliyyəti maksimum həddə çatar. Deməli, 6-cı şərt də yanlışdır. Cavab A variantı. Üçüncü suala baxaq. 6-cı və 16-cı saat qurşağının yerləşdiyi müvafiq coğrafi obyektləri müəyyən edək. 6-cı saat qurşağı 90 dərəcə şərq uzunluğunda, 16-cı saat qurşağı isə 120 dərəcə qərb uzunluğunda yerləşir. Sərhəd meridianları isə uyğun olaraq 82,5 və 97,5, 16-cı saat qurşağında isə
112,5 və 127,5 dərəcə qərb uzunluqları olacaq. Dünya xəritəsindən görə bilirik ki, 90 dərəcə şərq uzunluğunda Benqal körfəzi, 120 dərəcə qərb uzunluğunun yerləşdiyi 16-cı saat quşağında isə Vancouver adasını qeyd eləmək olar. Yəni burada cavab Benqal körfəzi və Vancouver adası olar. Cavab E variantı. 4-cü suala baxaq. Hansı coğrafi enlikdə günəşin çıxmasına daha çox vaxt sərf olunur? Məntəqə nə qədər qütbə yaxındırsa, o məntəqədə günəş daha tez çıxar və daha gec batar. Ona görə də bu şərtimizdə də 62 dərəcə şimal enliyi bizim şərtimizi ödəyir. Məntəqə nə qədər qütbə yaxındırsa, günəşin çıxması daha çox vaxt alar. Cavab E variantı. 5-ci suala baxaq. Litosfer tavalarının hərəkət sxeminə əsasən hansı tavanın hərəkət istiqaməti səhv göstərilmişdir? Gördüyümüz qədər 2 rəqəmi ilə göstərilən Nazca litosfer tavası Cənubi Amerikaya doğru hərəkət eləməli olduğu halda əks istiqamətə yönəldilib. Deməli, D variantı bizə lazım olan cavabdır. 6-cı suala baxaq. Formalaşmasına daha az zaman sərf olunan eksogen məşəri ilə formasını müəyyən edək. Kanyonlar çayların uzun müddətli dib eroziyasının nəticəsidir. Kars prosesi, Kars mağaraları, yeraltı suların yumşaq suxurları uzun müddət yuması nəticəsində yaranan prosesdir. Barxan isə küləklərin qısa müddət ərzində qumu sovurub aypara şəklində qum təpəsi əmələ gətirməsi ilə yaranır. Yəni C variantı doğru cavabdır. Astana dağ çaylarında əmələ gələn uzun müddətli bir prosesdir. Trok dərəsi buzlaqların formalaşdırdığı bir prosesdir. E variantı səhvdir. Cavab C variantı. 7-ci suala baxaq. Doğru olan fikirləri müəyyən edək. Birinci şərt. Şimal yarımkürəsində bütün daimi küləklər eyni istiqamətdə əsir. Daimi küləklərin hərəkət sxeminə baxsaq, görərik ki, şimal yarımkürəsində passatlar cənub-qərbə doğru, qərb küləkləri şimal-şərqə doğru, qütb küləkləri də cənub-qərbə doğru əsir. Deməli, birinci şərt yanlışdır. Birinci şərtin verildiyi variantı silirəm. İkinci şərtə baxaq. İyul ayında Namib səhrasında Liviya səhrası ilə müqayisədə havanın su buxarı ilə doyma həddi daha aşağı olur. Bu doğru cavabdır. Belə ki, iyul ayında şimal yarımkürəsində yay, cənub yarımkürəsində qışdır və havanın su buxarı ilə doyma həddinin aşağı olması havanın temperaturunun da aşağı olması deməkdir. İyul ayında isə cənub yarımkürəsində qışdır və Namib səhrası da cənubda olduğuna görə bu ərazidə havanın su buxarı ilə doyma həddi daha aşağı olar. İkinci şərt doğrudur. İkinci şərtin verilmədiyi variantları silirəm. Üçüncü şərtə baxıram. Havadan çökən yağıntıların kütləsi buluddan çökən yağıntıların kütləsindən daha azdır. Bilirik ki, havadan çökən yağıntılar şehdir, dumandır, qrovdur və bunlar buluddan çökən yağışdan da, doludan da daha az kütləyə malikdir. Deməli, üçüncü şərt də doğrudur. 4-ə baxaq. Soyuq hava tədricən yuxarı qalxaraq isti havanın üzərində laylı buludlar əmələ gətirir şərti yanlışdır. Belə ki, isti hava soyuq havanın üzərinə çıxa bilər və laylı buludlar əmələ gətirir. 4-cü şərt yanlışdır. 5-ci şərtə baxaq. Qrov və sırsıra yer səthinə yaxın havanın soyuması nəticəsində əmələ gələn yağıntı növüdür. Şərti doğrudur. Bu hər kəsə məlumdur. 6-cı şərt. Suyun istilik tutumu az olduğuna görə tez qızır və tez soyuyur. Şərti yanlışdır. Belə ki, suyun istilik tutumu çoxdur. Ona görə də gec isinir və gec soyuyur. Deməli, cavab B variantı. 8-ci suala baxaq. Sxemdə verilmiş 2-ci, 4-cü və 6-cı rəqəmləri ilə göstərilmiş enliklərdə yağıntıların çox düşməsinin səbəbini müəyyən edək. Görürük ki, 2-ci rəqəmi ilə verilən məntəqə mülayim enlikdə, 4-cü rəqəmi ilə verilən enlik məntəqə ekvatorial enlikdə və 6-cı rəqəmi ilə verilən məntəqə də yenə mülayim enlikdə yerləşir. Və bilirik ki, ekvatorial və mülayim təzyiq qurşaqları alçaqdır və yağıntı verir. Tropik və qütb
təzyiq quşaqları isə yüksəkdir və yağıntı vermir. A variantında yüksək təzyiq quşağında yerləşmələri şərti yanlışdır. B variantında alçaq təzyiq quşağında yerləşmələri isə doğrudur. C variantında keçid iqlim quşağında yerləşmələri bu ərazidə ekvatorial və mülayim iqlim quşaqları olduğuna görə bu şərt də yanlışdır. Enən hava axınları mövcuddur. Elə sxemdən də gördüyümüz qədərlə burada oxlarla qalxan hava göstərilib. Termik təzyiq quşağında yerləşmələr də yanlışdır. Belə ki, ekvatorial və qütb təzyiq quşaqları termikdir. Tropik və mülayim təzyiq quşaqları isə dinamikdir. Deməli, Y variantı da yanlışdır. 9-cu suala baxaq. Cədvələ əsasən iqlim quşaqları üçün uyğunluğu müəyyən edək. Mülayim iqlim quşağı üçün olana baxaq. Cənub yarımkürəsinə yalnız bir materikdə rast gəlinir. Bu doğrudur. Belə ki, Cənub yarımkürəsində yalnızca Cənubi Amerikanın cənubunu görür. Avstraliyada isə Tasmaniya adasına toxunulmasına baxmayaraq, Tasmaniya adası Avstraliya materikinə deyil, Avstraliya qitəsinə aiddir. Deməli, A şərti doğrudur. 1-ə A-nın verilmədiyi C və B variantlarını silirəm. Mülayim işıqlanma qurşağında yerləşən bütün ölkələrdə yayılmışdır. Şərti yanlışdır. Elə Türkiyəni götürəsi olsaq, Türkiyə mülayim işıqlanma qurşağındadır və tamamilə subtropik iqlim qurşağında yerləşir. Deməli, B şərti yanlışdır. 1-ə B-nin verildiyi D variantını da silirəm. Şimal yarımkürəsində daha az sahə tutur şərti yanlışdır. Şimal yarımkürəsində daha çoxdur. C şərti də yanlışdır. 1-ə C-nin verildiyi Y variantını da silirəm. Musson tipində dəniz tipindən fərqli olaraq illik temperatur amplitudu daha böyükdür. Şərti doğrudur. Dəniz tiplərinin əksəriyyətin yanından isti cərəyanlar axır. Musson tipi isə yalnızca Avrasiyanın şərqində və nisbətən böyük temperatur amplituduna malik olan ərazidir. 1-ə AD, artıq A variantının doğruluğu təsbit olunur. 2-yə baxaq, subtropik iqlim qurşağından 4 iqlim tipinə ayrılır. Bəli, materiklərin qərbində Aralıq dəniz tipi, mərkəzlərdə kontinental, şimal materiklərinin şərqində musson, cənub materiklərinin şərqində isə bərabər rütubətli tipləri. 2-yə A doğrudur. B-yə baxaq. Cənub yarımkürəsində musson tipi müşahidə edilmir. İndiki izahımdan da göründüyü qədər cənub yarımkürəsindəki subtropik iqlim qurşağının musson tipi deyil, bərabər rütubətli tipi mövcuddur. Deməli, B də doğrudur. C-yə baxaq. Yayda mülayim, qışda tropik hava kütlələrinin təsirinə məruz qalır şərti yanlışdır. Çünki subtropik iqlim qurşağı yayda tropik, qışda mülayim hava kütlələrini görür və yayıldığı ərazilərdə pampa yerləşsə də preri mövcud deyil şərti yanlışdır. Çünki Şimali Amerikada preri həm mülayim, həm də subtropik iqlim qurşağında yerləşir. Cavab A variantı. 10-cu suala baxaq. Cədvələ əsasən tropik hava kütlələrinin hakim olduğu obyektləri müəyyən edək. Tropik hava kütlələri daim yayda və qışda harda olur? Kuba adası şimal tropik iqlim qurşağında olduğuna görə Kuba adasına daim tropik hava kütlələri təsir edir. Anadolu yaylası şimal subtropikdə olduğuna görə yayda təsir edir. Hindçin yarımadası şimal subekvatorialda olduğuna görə qışda təsir edir. Birinci şərt doğrudur. Birinci şərtin verilmədiyi variantları silirəm. Efiopiya yaylası şimal subekvatorialda olduğuna görə orada daim tropik hava kütlələri olmaz. İkinci şərt yanlışdır. Üçüncü şərtdə Kaliforniya yarımadası şimal tropikdə olduğuna görə orada daim tropik hava kütlələri olar. Kap dağları Hindistan yarımadasında şimal subekvatorialda olduğuna görə yayda təsir eləyər və Darfur platosu Afrikanın şimalında subekvator iqlim qurşağında olduğuna görə tropik hava kütlələri bura qışda təsir eləyər. Deməli, bu da doğrudur. Deməli, 1-3. 1-3-ün verilmədiyi Y variantı da silirəm. Dördüncü şərtə baxaq. Hindqanqo balığı şimal subekvatorial zonada yerləşdiyinə görə orada tropik hava kütlələri daim deyil, yalnızca qışda olar. Deməli, dördüncü şərt yanlışdır. Beşinci şərtə baxaq. La Plato ovalığı cənub subtropik iqlim qurşağında olduğuna görə oraya tropik hava kütlələri daim deyil, yalnızca yayda təsir edir. Deməli, 5-ci şərt də yanlışdır. 5-ci şərtin verildiyi A variantını da silə bilərəm. 6-cı şərtə baxaq. İran körfəzi tropik iqlim qurşağını gördüyünə görə orada tropik hava kütlələri daim qüvvədə olar.
Meseta platosu şimal yarımkürəsində Piriney yarımadasında olduğuna görə və subtropik iqlim qurşağında olduğuna görə yayda təsir eləyər və Cape yarımadası cənub yarımkürəsində Avstraliyanın şimalında subekvatorial iqlim qurşağında olduğuna görə ora qışda təsir eləyər. Deməli, cavabımız 1, 3, 6 C variantı. 11-ci suala baxaq. Hansı su hövzələrinin sahillərində codyarpaqlı həmişəyaşıl meşə və koluqlar təbii zonası formalaşmışdır? Codyarpaqlı həmişəyaşıl meşə və koluqlar təbii zonası subtropik iqlim qurşağının Aral dənizi tipində formalaşmışdır və İonik dənizi Aral dənizinin içində olduğuna görə uyğundur. Qara dəniz subtropik iqlim qurşağının Aral dənizi tipini gördüyünə görə uyğundur. Bas boğazı Avstraliya ilə Tasmaniya adaları arasında subtropik iqlim qurşağının Aral dənizi tipini görür və codyarpaqlı həmişəyaşıl meşə və koluqlar formalaşır. Deməli, 11-ci sualda A variantı doğrudur. B variantında Kaliforniya körfəzi tropik iqlim qurşağını gördüyünə görə yanlışdır. C variantı İskəndərun körfəzi Misirin şimalında Aral dənizi tipində olduğuna görə mümkündür. Sarı dəniz və Yapon dənizi Avrasiyanın şərqində olduğuna görə mümkün deyil. D variantında Sarqas dənizi subtropikin Aral dənizini deyil, mussonunu görür. Y variantı Alyaska körfəzi subtropik iqlim qurşağını görmür. Deməli, cavab A variantı. 12-ci suala baxaq. Verilmiş süxurlardan hansından yarandığı geoloji dövrün canlılarına aid daha dolğun məlumat əldə etmək olar? Bunun üçün biz daha sonradan formalaşmış, daha üstdə yerləşən və daha rahat əldə edilib və tədqiq edilə bilən çökmə mənşəli süxurları götürə bilərik. Qneys metamorfikdir, obsidian maqmatikdir, qranit maqmatikdir, qum daşı isə çökmədir. Deməli, cavabımız qum daşıdır, bazalt da maqmatikdir. Deməli, cavab D variantı. 13-cü suala baxaq. Tektonik çökmə zonasında yerləşir. Tektonik çökmə zonasında 1, 2, 3, 4 rəqəmləri ilə verilən məntəqələr yerləşir. Qışı mülayim keçən yarım səhra quru çöl iqlimi hakimdir. Şərti isə yalnızca 1 və 3 rəqəmlərinə xasdır. Belə ki, 2 rəqəmi ilə qışı quraq keçən mülayim isti iqlim var. 5 rəqəmi ilə qışı mülayim keçən yarım səhra quru çöl iqlimi var. 4 rəqəmi ilə qışı soyuq keçən yarım səhra quru çöl iqlimi var. Deməli, bizə 1 və 3 rəqəmlərinin verildiyi ərazilərə aid xüsusiyyətlər lazımdır. Birinci şərtə baxaq. Yerləşdikləri iqtisadi rayonların tərkibində 5 inzibati rayon mövcuddur. 1 rəqəminin yerləşdiyi Qazax Tovuz iqtisadi rayonunda Qazax, Ağstafa, Tovuz, Şəmkir və Gədəbəy rayonları, 3 rəqəminin verildiyi Quba Xaçmaz iqtisadi rayonunda Qusar, Quba, Xaçmaz, Siyəzən və Şabran rayonları yerləşir. Deməli, birinci şərt doğrudur. Birinci şərtin verilmədiyi variantları silirəm. İkinci şərtə baxaq. Neogen yaşlı süxurlar üstünlük təşkil edir şərti yalnızca birinci rəqəmin olduğu Ceyrançöl zonasına aiddir. 3 rəqəmi ilə verilən Samurda və Çov balığında isə əsasən 4-cü dövr süxurları üstünlük təşkil edir. İkinci şərt yanlışdır. Üçüncü şərtə baxaq. Arid deondasyon relief formaları yayılmışdır. Bu da yenə 1 rəqəmi ilə verilən Ceyrançöl zonasına xasdır, amma 3 rəqəmi ilə verilən Samurda və Çov zonasına aid deyil. Üçüncü şərt də yanlışdır. Dördüncü şərtə baxaq. Yerləşdikləri təbii vilayətlərdə intrazonal landşaftlar formalaşmışdır şərti doğrudur. 1 rəqəmi ilə verilən ərazi Kürdağraq çökəkli vilayətindədir və burada intrazonal landşaftlar var. 3 rəqəminin verildiyi Böyük Qafqaz fiziki coğrafi vilayətində də Samurda və Çov zonasında intrazonal landşaft mövcuddur. Deməli, 4 şərti də bizə lazımdır. 5-ə baxaq. Rütubətliyi əmsalı vahiddən kiçikdir şərti hər iki ərazi üçün xasdır. Hər ikisində yarımsərli quru çöl iqlimidir. Deməli, 5 şərti də doğrudur. 6 şərtinə baxaq. Allüvial düzənliklər mövcuddur.
Alluvial düzənliklər 3 rəqəmi ilə verilən ərazi üçün xasdır, ancaq 1 rəqəmi ilə verilən Ceyran çölü üçün xas deyil. Deməli 6-cı şərt yanlışdır. Cavab 1, 4, 5 Y variantı. 14-cü suala baxaq. Xəritə sxemaya əsasən rəqəmlərə müvafiq gələn dənizləri müəyyən edək. 1 rəqəmi ilə Çukot dənizi, 2 rəqəmi ilə Bering dənizi, 3 rəqəmi ilə Oxot dənizi, 4 rəqəmi ilə Yapon dənizi göstərilib. Çukot, Bering, Oxot və Yapon C variantında göstərilmişdir. 15-ci suala baxaq. Daxili xarici sövcənin çaylarını müəyyən edək. A variantında Ural çayı Xəzərə tökülür, daxili xarici sövcəyə aiddir. Emba çayı Xəzərə tökülür, o da aiddir. Nelson çayı və Limpopo çayları isə bu şərti ödəmir. Nelson çayı Hudson körfəzinə, Limpopo çayı isə birbaşa okeana tökülür. Deməli, A variantı yanlışdır. B variantında Şari çayı Çad gölünə tökülür, daxili xarici sövcəyə aiddir. Amudərya çayı Aral gölünə aiddir, daxili xarici sövcəyə aiddir. Sırdərya çayı Aral gölünə tökülür, daxili xarici sövcəyə aiddir. Ancaq İrtis çayı Obun qoludur və o dünya okeanına çıxışı var. Deməli, B variantı yanlışdır. C variantında Samur çayı Xəzərə aiddir və daxili xarici sövcəyə aiddir. Tarim çayı Mərkəzi Asiyada daxili xarici sövcədir. Amur çayı isə Sakit okeana tökülür və daxili xarici sövcəyə aid deyil. D variantında Diamantina Avstraliyada daxili xarici sövcəyə aiddir. Okavongo Afrikanın cənubunda daxili xarici sövcəyə aiddir. İli Balxaş gölünə tökülür və daxili xarici sövcəyə aiddir. Narin Mərkəzi Asiyada daxili xarici sövcəyə aiddir. Deməli, cavab D variantı. Y variantında Volqa çayı Xəzərə tökülür, daxili xarici sövcəyə aiddir. Dəclə çayı isə Fərat çayı ilə birlikdə İran körfəzinə tökülür. Hilmənd çayı Əfqanistanın ərazisindən axır və daxili xarici sövcəyə aiddir. Kaluma çayı isə Avrasiyanın şimal-şərqində Şimal Buzlu okeanına aiddir. Deməli, Y variantı da yanlışdır. 16-cı suala baxaq. Çayın mənbəyində atmosfer təzyiqi 498,4 mm civə sütunu, mənsəbində isə 740,8 mm civə sütunudur. Bu çayın uzunluğu Kür çayın uzunluğundan 2 dəfə çox olduğu nəzərə alaraq onun orta meyilliyini tapaq. Əgər çayın mənbəyində 498,4, mənsəbində isə 740,8 mm təzyiq fərqi varsa, bu 242,4 mm civə sütunu təzyiq fərqi deməkdir. Və təzyiq fərqini də hündürlüyə çevirmək üçün biz bu rəqəmi 10-a vurmalıyıq. Burada 2424 metr hündürlük fərqi yaranır. Və çayın uzunluğu Kür çayının uzunluğundan 2 dəfə çoxdursa və nəzərə alsaq ki, Kürün uzunluğu 1515 kilometrdir. Deməli, 3030 kilometr bu çayın uzunluğu var. Meyillik də düşmənin uzunluğa nisbəti olduğu üçün 2424-ü 3030-a böləndə cavab 0,8 metr bölünsün kilometr alınır. Yəni cavab C variantı. 17-ci suala baxaq. Eyler-Venn diaqramına əsasən uyğunluğu müəyyən edək. Tərtər çay, Köndələn çay, Viləs çay və Gilan çay üçün olan xüsusiyyətlərə baxacağıq. A. Mənbəyi Kiçik Qafqaz tektonik zonasında yerləşir. Buradan görürük ki, Tərtər çay vulkanik yayladan, Köndələn çay Qarabağ zonasından, Viləs çay Talış dağlarından, Gilan çay isə Zəngəzur zonasından başlayır və adı çəkilən yerlərin hamısı Kiçik Qafqaz tektonik zonasına aiddir. Yəni 3-ə A götürərik. 3-ə A götürsək C, D və Y variantları silinə bilər. B-yə baxaq. Qidalanmasında qar və buzlaq suları üstünlük təşkil edir. Şərti Gilan çayı aiddir. Deməli, 5-ə B. 5-ə B deyildisə, deməli B variantda silinə bilər. C-yə baxaq. 2 iqtisadi rayon ərazisindən axır. Tərtər çayı Şərqi Zəngəzur iqtisadi rayonundan başlayır
Qarabağ iqtisadi rayonunda kürə tökülür. Yəni 1-ə C. D-yə baxaq. Qidalanmasında yağış suları üstünlük təşkil edir. Bu şərt həm Viləş çayı, həm də Köndələn çayı aid olduğu üçün D şərti heç bir varianta uyğun gəlmir. Y şərtinə baxaq. Mənsəbində yayı quraq keçən mülayim isti iqlim hakimdir. Söhbət Lənkəran ovalığında Xəzərə tökülən Viləş çayından gedir. Deməli 4-ə Y. F şərtinə baxaq. Mənsəbinin yerləşdiyi inzibati rayonda 2 şəhər mövcuddur. Köndələn çayı Füzuli rayonunda Araza tökülür və Füzuli rayonunda Füzuli və Horadiz şəhərləri var. 2-yə də F. Cavab A variantı. 18-ci suala baxaq. Üzərində su ehtiyat stansiyası inşa edilmiş su anbarları müəyyən edək. A variantında Mingəçevir və Şəmkir su anbarlarının üzərində su ehtiyat stansiyası var, amma Nohur qışlağın üzərində yoxdur. B variantında həm su qovşan, həm taxta körpü, həm də Varvara su anbarlarının üzərində su ehtiyat stansiyası var. Su qovşan Tərtərdə, taxta körpü Şabranda, Varvara Yevlaxda. Deməli B variantı doğrudur. C variantında Sərsəng su anbarının üzərində su ehtiyat stansiyası var, amma Cavanşirin üzərində yoxdur. C variantını silirəm. D variantında heç bir su anbarının üzərində su ehtiyat stansiyası yoxdur. Nə Pirsaat, nə Aşıq Bayramlı, nə də Xatınlı. Y variantında verilən Yenikəndin üzərində su ehtiyat stansiyası var, amma Xanbulan çayının üzərində yoxdur. Y variantı da yanlışdır. 19-cu suala baxaq. Kür çökəkliyində yerləşən silsilələr. A variantında Bozdağ Mingəçevir su anbarının yanındadır və Kür çökəkliyində yerləşir, amma Cəfəryaylaq Qəbələ rayonundadır və Böyük Qafqaza aiddir. B variantında Xocaşen Mingəçevir su anbarının cənubunda, Niyal dağı isə Böyük Qafqazdadır. Xocayurt da Kəlbəcər rayonundadır. C variantında Qaraməryəm İsmayılı rayonundadır. Sardərə Ordubad rayonundadır, amma Daşüz Kür çökəkliyindədir. Deməli C variantı da yanlışdır. D variantında Ləngəbiz Böyük Qafqazdadır. Xoçaz Kiçik Qafqazdadır. Palantökən isə Samux rayonundadır. Yalnızca Palantökən bu şərti ödəyir. Deməli D variantı da yanlışdır. Y variantında Bozdağ Mingəçevir su anbarının şimalında, Palantökən Samux rayonunda Ceyran çöldə, Daşüz isə Acnohor zonasında yerləşən silsilələrdəndir. Cavab Y variantı. 20-ci suala baxaq. Xəritə sxemaya əsasən rəqəmlərə müvafiq gələn relyef tiplərini müəyyən edək. 1-ə baxaq. İntensiv parçalanmış alçaq və orta, qırışıqlı arid denudasyon silsilə və tirələr Ceyrançöl zonasında mövcuddur. Arid denudasyon silsilə və tirələr burada var. Birinci şərt doğrudur. İkinci şərtə baxaq. Araz boyu düzənliklərdə vulkan püskürmələrinin, lava çöküntülərinin izləri burada var. Deməli, ikinci şərt də doğrudur. Deməli, A və C variantlarını silmək olar. Üçüncü şərtdə parçalanmış və zəif parçalanmış sinklinal çökəklik və platolar. Plato şərti 3 rəqəminin verildiyi yerə aid deyil. Bu ərazilər əsasən ovalıqdır. 4 şərtinə baxaq. İntensiv parçalanmış yüksək qırışıq qaymalı dağlar deyəndə Talış zonasını götürə bilmərik. Yüksək qırışıq qaymalı şərti ilə. 5 rəqəminə baxaq. Orta parçalanmış alçaq qırışıq qaymalı dağlar deyəndə Abşeron zonasında alçaq qırışıq qaymalı dağlar olmaz. Və 6 rəqəmi ilə alüvyal düzənliklər deyir. 6 rəqəmi ilə Muğan düzündə, Salyan düzündə alüvyal düzənliklər, çay çöküntülü alüvyal düzənliklər mövcuddur. 1, 2, 6 D variantı.